Bir insan bizə qarşı nankor ola bilər. Nankora təzədən yaxşılıq eləmək lazım deyil. Amma bu bizim bir adam sizə salam vermirsə, nədən mən ona qarşılıq etməliyəm? Sizə nankorluq eləyirsə, o yaxşılığı davam etməyə gərək yoxdur. Başqa da bir. Başqasını edəcək. Yəni bir adamın pisliyini o türklərin bir gözəl misalı var. Deyir ki, birəyə qızıb yorğanı yandırmayın. Yorğana birə düşüb, yorğana düşmüş Bəli, birələri bəli. təmizləmək üçün bütün yorğanı Yorğanı yandırırsan. Bu cür eləməyəcəyik biz. Yenə də yaxşılıq eləməyə davam edəcəyik. Amma mən şəxsən görüşüm budur. Çünki bunu mən şəxsi həyatımda da çox yaşamışam. Yəni bir insan nankordursa, heç bir yaxşılığın dəyəri bilmirsə, qiymət vermirsə, ona yaxşılıq eləməyə dəyməz deyirəm. Allah Rəsulü buyurur ki, diqqət edin bura, hədiyyələşin. Baxın, hədiyyə verin deməyin. Hədiyyələş. Hədiyyələşmək o deməkdir ki, mən birinə hədiyyə alıram, o da mənə hədiyyə alır. Yəni qarşılıqlı olmalıdır. Əlbəttə, hədiyyələşin, baxın, hədiyyə deyir sevgini artıracaq. Salam da qarşılıq olmalıdır. Bax ona görə Allah Rəsulü nə deyir? Buyurur ki, müsəlmanın müsəlman üzərindəki haqların, qonşunun qonşu üzərindəki haqlarından biri budur ki, salam verər, salam alar. Ya mən hər zaman sizə salam verirəm, siz mənim salamımı almırsınız. Mən niyə sizə salam verməliyəm? Amma bu bizi başqalarına, bütün bilirsiniz necədir? Bəzən insanlarda belə ümumiləşdirmə olur. Yəni filan kəs pisdirsə, deməli hamısı pisdir.